Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda yaşayış binasında yangın baş verib. Fövqəladə Hallar Nazirliyindən Milli Aza verilən məlumata görə, paytaxtın Yasamal rayonunda 5 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsində ümumi sahəsi 30 biləm olan studio tipli 3 otaqlı mənzilin mətbəxində 2 pə. M mebel ve 4 ədəd məişət avadanlığı qismən yanıb, yüksək temperaturdan lambirdən ibarət tavan 5M sahədə əriyib. Mənzilin qalan hissəsi yangından mühafizə olunub. Yangın yangından mühafizə bölmələri tərəfindən söndürülüb.